Ermənistan-Azərbaycan çərçivəli sərhəddinin Qafan rayonu istiqamətindən atəşkəsə pozaraq təxribata cəhd edən Ermənistan silahlı qüvvələrinin məhv edilən hərbiçilərinin sayı 4-ə çatıb. Bunu Ermənistan parlamentinin Müdafiə və Təhlükəsizlik Komissiyasının rəhbəri Andranik Koçaryan Azatutyun radiostansiyasına deyib. Daha əvvəl Ermənistan Müdafiə Nazirliyi 2 hərbiçinin öldüyü və bir neçə nəfərin yaralandığı barədə məlumat vermişdi. Ermənistan Müdafiə Nazirliyi də 4 hərbiçisinin öldüyünü, birinin yaralandığını açıqlayıb.